Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın müəllimi Mehmet Yahya Küfüoğlu həyatını itirib. Mətbuat Az Türkiye mediasına istinadən xəbər verir ki, bugün 90 yaşlı müəllimin səhhəti ağırlaşıb və həkimlərin müdaxiləsinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Küfüoğlu Türkiyənin sevilən simalarından olub. O, Hatip Lider Dərnəyinin qurucusu və ilk rəhbəri olub. Mehmet Yahya Küfüoğlu dini fəaliyyəti ilə də seçilib.